Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdçüsü, əməkdar bədən tərbiyəsi və idman xadimi Tofiq Babanlı 2022-ci il yanvarın 10-da ömrünün 85-ci ilində vəfat edib. Bu barədə Gənclər və İdman Nazirliyindən məlumat verilib. Tofiq Xanlar oğlu Babanlı 14 fevral 1937-ci ildə Naxçıvan şəhərində anadan olub. Uzun illər müxtəlif idman cəmiyyətlərində və Yüksək İdman Ustalığı Məktəbində baş məşqçi vəzifəsində çalışıb. Yetirmələri 12 dəfə SSRİ çempionatı və birinciliklərinin qalibi və mükafatçısı olublar. Yetirməsi Kamal Babayev 1965-ci ildə Azərbaycan boks tarixində ilk dəfə olaraq gənclərin Avropa Kuboku yarışında qızıl medal qazanıb. Aparıcı Günel Həsənzadə sosial mediada paylaşım edib. Big Az xəbər verir ki, aparıcı Instagram hesabında yeni fotosunu izləyiciləri ilə bölüşüb. Onun fotosu izləyicilərin marağına səbəb olub. Sözü gedən fotonu təqdim edirik. Hər zaman qalmaqallı açıqlamaları ilə gündəm olmağı bacaran psixoloq Samirə Bağrova bu fikirdədir. Psixoloq deyir ki, Bakıda hazırda o qədər ailə var ki, xəyanətlərini bilə-bilə rəsmi nikahlarını pozmadan yaşayırlar. Bəzən cütlüklər sevgiləri bitsə də evliliklərini kağız üzərində saxlayırlar. Həm ər, həm də arvad ayrılıqda öz həyatlarını yaşayır. Onu da qeyd edim ki, hazırda bu Bakıda çox geniş yayılmış tərbdir. Xeyli vəzifəli şəxslər var ki, özləri kimi arvadları da sevgili saxlayır. Vəzifəli qalsın qırağa, orta təbəqəli insanlardan da bu cür ailəli olanlar var. Hər ikisi bilir ki, həyat yoldaşının sevgilisi var və rəsmi olaraq evliliklərini qoruyurlar. Samirə Bağrova deyir ki, son zamanlar keçirdiyi seansların hamısının motivində xəyanət durur.